Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Yüngül bir paketimiz gəlir və artıq siz videonun adından bilirsiniz ki, bu nədir? Üzərinə yazılıb sırğa, çədəd, amma mənim yolda bağlamam olmalıdır. Üzük 2 ədəd. Ola bilsin burada da 2 ədəd üzükdür, birini pay qoyublar. Baxaq görək. Nədir? Bəlkə mən yandırıram bir başqa bağlamadı. Bu onların haqqında vizitka məlumatları 3 ədəd. Dosta tanışa da paylaşmada 3 ədəd mal olduğuna görə yəqin ki 3 ədəd yerləşdiriblər. Bu 2 ədəd qabı çox gözəl hisslər yaradır. Rəngi çox gözəldir. İki ədəd. Bunların içərisi boşdur. Sadəcə vizitkaları 3 ədəddir. Bu üzükləri ölçüsü burada qızılı rəngli qıraqlarında, çərçivəsinin həlqəsinin qıraqlarında kiçik 4 ədəd qaşı hər iki tərəfdə və bir dənə ortada qaşı vardı. Gözəl forması vardı. Hər halda bəyənərlər. İkincisinə baxaq. Bunları məndən qohumumuz xahiş elədiyinə görə, bəyəndiyinə görə sifariş vermişik. Və bu da bir ədəd iri qaş və qıraqlarında kiçik qaşlardan ibarətdir. Bunun da sadə və gözəl forması vardır. Qaşı necə əhatə elədiyini görürsünüz. Gözəl rəngi var. Yəqin ki, işıqlı mühitdə gün şüaları altında daha yaxşı bərq vurar. Xoş işıq şüaları buraxar. Belə. Bunların da linkini videonun aşağısında yerləşdirmişəm və buyurub siz də baxa bilərsiniz. Bəyənsəniz siz də sifariş edə bilərsiniz. Həmçinin sifariş etməkdə çətinlik çəkirsinizsə, sizə bu işdə yardımcı ola bilərik. Sizin adınıza sifariş də verə bilərik. Siz sadəcə malı gedib götürə bilərsiniz. Ala bilərsiniz. Bu bağlamadan da razı qaldım. Siz də videomuzdan razı qaldınızsa, bəyəndinizsə, bəyəndim işarəsini vura bilərsiniz. Həmçinin, əgər kanalımızı bəyənirsinizsə, onda abunə yazıla bilərsiniz ki, belə videolarımız barəsində vaxtında xəbərdar ola bilərsiniz. Sağ olun, Allah amanında.